Karpat dağlarının ətəyində yerləşən Truskavets'in mineral suları hələ qədim Romalılara da tanış idi. Əsrlər boyu insanlar bura müalicə üçün gəlirdilər. Truskavets şəhərinin rəsmi tarixi isə 1827-ci ildən başlayır. Məhz 1827-ci ildə Truskavets'də ilk müalicəvi kurort dikilib. Truskavets Ukraynanın turizm paytaxtı sayılır və bura dünyanın müxtəlif yerlərindən hər il milyonlarla insan istirahət və müalicə üçün gəlir. Truskavets şəhərinin özəlliklərindən biri də ondan ibarətdir ki, burada ilin hər 4 fəslində istirahət etmək olar. Truskavets şəhərinin mineral suları Azərbaycanda da yaxşı tanınır və Azərbaycandan da buraya minlərlə insan müalicə üçün gəlir. Biz hal-hazırda Truskavets şəhərinin mərkəzi küçələrindən birindəyik. Gördüyünüz kimi küçələr demək olar ki, boşdur. Səbəb isə əlbəttə ki, pandemiyadır. Bu il Truskavets şəhərində xarici turist demək olar ki, yoxdur. Cəmi 25 min əhalisi olan Truskavets şəhəri hər ay 30 mindən yuxarı turist qəbul etmək imkanına malikdir. Şəhərin demək olar ki, bütün infrastrukturu və iqtisadiyyatı turistlərə xidmət etmək üçün nəzərdə tutulub. Turistlərin olmaması isə şəhər iqtisadiyyatına çox ağır zərbədir. Otelin biznesi Truskavetsi tak samo jak i vsa turistichna galuz. Truskavetsin otel biznesi bütün Ukraynada və dünyada olduğu kimi özünün son ildəki ən ağır günlərini yaşayır. Bizim otelimiz əsasən xarici turistlərlə işləyirdi. Daxili turistlərimiz isə ümumi sayın cəmi 10%-ni təşkil edirdi. Biz əsasən İsrail, Polşa, Azərbaycandan qonaqlar qəbul edirdik. İndi isə onlar gəlmir. Bu səbəbdən də istiqamətimizi dəyişib daxili turistləri cəlb etməyə çalışırıq. Amma qonaqların sayı çox azdır. Biz indi gəlir əldə etmək haqda düşünmürük. Yalnız çalışırıq ki, biznesimiz ölməsin. Şəhərin mərkəzində yerləşən suvenir bazarının dükanlarının çoxu bağlanıb. Fəaliyyət göstərənlər isə müştəri üzünə həsrət qalıb. Müştərilər çox azdır. Görürsünüz, hər yeri bağlıdır. Çox az alver olur. Israğa günü isə ümumiyyətlə heç nə satmamışam. Truskavets sakinləri isə yeni qazanc yolları haqda fikirləşir. Здесь родился, здесь живу. Все свое время никуда не ездил. Burada doğulmuşam, burada yaşayıram. Heç vaxt da buranı tərk etməmişəm. 10 ildən artıq otel restoran biznesində çalışmışam. Amma pandemiyadan sonra anlayıram ki, nəyisə dəyişmək lazımdır. Çünki vəziyyət çox pistir. Görürsüz, heç kim yoxdur. Adətən bu vaxt Milad bayramı öncəsi buralar turistlərlə dolu olur. Hamı nəyisə satır, nəyisə alır. İndi isə görürsünüz də. Truskavets'in meri Andrey Kulçinski de Reala şehrin problemlerinden danıştı. Lakin geleceğe nikbinlikle baktığını bildirdi. Əlbəttə, bütün dünya turizm sektorunda baş verənlər bizə də təsir edib. Bizim də çətinliklərimiz var. İnsanlar evdən çıxmağa, səyahət etməyə qorxur. Lakin əvvəl-axır bu epidemiya bitəcək. Biz isə unikal bir yerdə yerləşirik. Karpat dağlarının ətəyində. Buradakı müalicəvi sular, təmiz hava, ekoloji münbit yer, əsrlərlə qonaq qəbul etmə ənənələrimiz bizdə əminlik yaradır ki, şəhərimizə yenidən turist axın olacaq. İmiyyət xoroşi fundament ilə vazabnavleniyə turistikik potokov. Beynəlxalq iqtisadçı ekspertlərin proqnozlarına görə isə pandemiyanın dünya turizm sektoruna vurduğu zərbənin fəsadları 2023-cü ilə dək aradan götürüləcək. Fuad Əliyev, Yaşad Eminov, Real TV, Ukrayna Bürosu.